Salam əziz izləyicilərim, bu günləri sizlərlə daha bir faydalı məlumat bölüşəcəm. Bu günləri mən pomidor haqqında danışacağam. Qırmızı rəngi və ləzzətli dadı ilə salat və yeməkləri rəngləndirən və şirinləşdirən pomidor güclü antioksidant mənbəyidir və kalorisi də azdır. Pomidor yayda yeməklərə dad verir və səhər yeməyini rəngləndirir. Salatların da əvəz olunmaz tərkib hissəsi olan pomidor meyvə olsa da çoxları tərəfindən tərəvə sayılır. Kalorisi və karbohidratı az olan pomidor qida dəyəri ilə də zəngindir. Bəs pomidorun sağlamlıq üçün faydaları nələrdir? Vitaminlərlə zəngindir. Bir pomidorla gündəlik C vitamini ehtiyacınızın 40%-ını qarşılaya bilərsiniz. Həmçinin A vitamini anbarı olan pomidor immunitetinizi və dəri sağlamlığınızı qorumağa kömək edir. K vitamini ilə sümüklərinizi, kaliumla isə ürək sağlamlığınızı dəstəkləyir. O həmçinin əzələ daralmalarının qarşısını alır və qan təzyiqini tənzimləməkdə mühüm rol oynayır. Ürəyinizə faydalıdır. Lukopen adlı antioksidant pomidorla qırmızı rəng verir. Araşdırmalar göstərir ki, lukopen əlavəsindən çox pomidorun özünü istehlak etmək daha faydalıdır. O həmçinin diabet, ürək xəstəliyi və vuruş riskini azaltmağa kömək edir. İki gözlər üçün xeyirlidir. Tədqiqatlar göstərir ki, pomidor gözləri katarakt və sarı ləkə kimi xəstəliklərdən qoruyur. Qəbizliyə meyillisinizsə, bağırsaqları yumşaldır. Pomidorun su və liftdən ibarət olduğu üçün həzimsizliyə qarşı kömək etdiyini bilirdinizmi? 90% sudan ibarət olan bu meyvənin tərkibində 1,5 gram lift var. Qəbizlik problemi olanlar üçün onlar pəhrizlərinə daxil etmək faydalı ola bilər. Bununla belə, bəzi insanlar üçün bişmiş pomidor həzimsizliyə səbəb ola bilər. Şəkərli diabetə nəzarət. Pomidor ikinci tip diabetə qarşı qoruyucu qidadır. İnfarkt və insult riskinə qarşı istehlak etmək daha çox vacibdir. Dərinin qocalmasının qarşısını alır. Aparılan araşdırmalara görə, pomidor və zeytun yağının birlikdə istehlak edilməsi, dərinin quruluşunu günəşin zərərlərindən qoruyan, eyni zamanda möhkəm və gənc qalmasını təmin edən kollagenin istehsalını artırır. Bişmiş pomidor zeytun yağı ilə birləşdikdə, həzm sistemindən qana qədər yüksək təsir göstərir. Lukopen də xərçəngə qarşıdır. Tədqiqatlar göstərir ki, lukopen xərçəngə qarşıdır. Prostat, yumurtalıq, ağciyər və mədə xərçənginə qarşı qoruyucu təsirə malik olduğu bildirilir. Pomidorun faydaları saysız hesabsızdır. Həm qurudulmuş, həm də təzə pomidorlardan istifadə edib salatlarınıza və omletlərinizə əlavə edə bilərsiniz. Grill yeməklərinizi pomidorla dadlandıra bilərsiniz. Pomidordan müxtəlif soslar hazırlaya bilərsiniz. Ancaq tomat pastası istehlak etmək istəyirsinizsə, duz miqdarına diqqət etməlisiniz. Belə əziz izləyicilərim, sizinlə daha bir faydalı məlumat bölüşdüm. Hər birinizə təşəkkür edirəm. Zəhmət olmasa kanalıma abunə olun.